Salamu aleykum, hardayam. Höçmə qob yoldayım. Gəlmişəm sizə bir dənə beton yolda qəşəng 4 otaqlı qiyməti da super qiymətə. Bundan oyunu yoxdur. Həqiqətən də qiyməti eşsiz. Yəni əladır. Bu Wi-Fi-nə kimi var. Lüstürdü, bax yenə gözəl lüstürdü. O da qalacaq. Yəni buradakı lüstürdü, o da qalacaq. Kuknam evi eldə qalacaq. Yəni Kuknam evində yəni tanış olun. Kuknası da normaldır. Kuknam evində nə görsünüzsə qalacaq. Qoşadaş evdir, həyəti genişdir. Qiyməti hamısından yaxşıdır. Yəni qiymətinə görə valla bu dəqiqə 3 otaqlılar heç bu qiymət deyil. Burada bir dənə də yataq otağımızdır. Bütün otaqların radiatoru var, kombisi var, hazır yaşayış evdir də. Yəni gəlib heç nəyə əl vurmayın da, yəni pul verməyə ehtiyac yoxdur. Gir, yaşa. Gəldi bir dənə də burada yataq otağımızdır. Bunun da ölçüləri normaldır. Radiatorları var. Pəncərələrin qabağı boşdur. Otaq genişdir. Gün işığı düşür. Zabor kəsmir otağı. Bir dənə də burada böyük. İstəsiz oranı azal eləyə bilərsiniz. Bir anda. Yəni ikisini də eləmək olar da. Yəni bura qonağa gələndə həqiqətən 6 metr olar uzunluğu. Geniş zaldır. Həqiqətən çox genişdir. 2 dənə pəncərəsi var. Pəncərələri evin içərisində gün düşür, zabor kəsmir, raşotkaları var. Yəni qiymətini deyim də sizə əsas odur. Bir 2 saat danışıram əsas qiymət deyə. Qiyməti 35 yarım dedim. 35 yarım. Bu qiymətə 4 otaq var, yoxdur. Binədə yoxdur. Bu podval da var. Ev kürsülüdür ya. Arası bir 6 daş kürsülüdür. Buradan qaldır, podvalı nə ürəyin istəyir yığ. Yəni ev kürsülü evdir. Prosta həyətin istəyişkə verib doldurublar. Həyəti belə şey görsənir, kürsüsüz. Burada yəni böyük həyətdir. Harada bir 3 maşınlıq həyəti var. Həqiqətən çox genişdir. Görün, nə boyda həyəti var. Kombi otağıdır. Bax, bura bilmiyorum, açıqdır yoxsa. Açıqdır. Kombidən başqa hər şey yığıblar isə. Buradan geldi hamam sanuzeldi. İkisi de var. Burada hamamdı. Burada sanuzeldi. Bunlar da yani təmirlikdə təmirsiz deyil. Həyata bakın görün ne güzeldi. Ya yerdir rahat yerdir. 150 altın dayanacağına yaxın. Aşağı düşdün 567, 145, 63. Hamısı işləyir. Yani qiymətinə görə həqiqətən dəyər evdir. Yani hazır baratası var. Yani bu qiymətə bu dəqiqə yoxdur həqiqətən. Sonra deyək niyə satıldı, niyə xəbər eləmədi. Gəl elə vaxtında sat.